Yani biz de yani böyle başa çöküyken bu prensipe göre. Mikrofona vurma, böyle danışın. Niye? Ne olacak ki mikrofona vursun? Böyle danışın da yani sizin için. Bəli, Həsən müəllim. Pirallah rayonu Gürcan qəsəbəsində yaşayan sakinlərdən birindən bizə şikayət daxil olub. Hansı ki, biz daha öncə də həmin sakinin şikayətini işıqlandırmışdıq və sakinin bildirdiyinə görə bizim çəkilişdən sonra məhz onların həyətindən keçmək şərti ilə icra hakimiyyətinin nümayəndələri və bələdiyyə gələrək deyib ki, buradan kanal çəkilməlidir. Keçən səhər mən sizə müsahibə verəndən sonra ondan bir 3-4 gün sonra da bir həftə deyək, deməli o gündən 3-1 həftə keçəndən sonra gəldilər bələdiyyədə icra başçısının, yəni nümayəndələrindən gəldilər ki, bura xətt qoydular ki, bəs buralar sökülməlidir. Ona səbəbi yəni ki, nəyə görə yəni bu söhbət oldu, yəni ki, kanal çəkilməlidir. Bu bayaqları yəni gələndə icra nümayəndələrindən dedilər ki, bəs prinsipə görə, yəni ağızlarını özləri qaçırdıkən prinsipə görə bəs bunu icra hakimiyyətinin nümayəndəsi dedi sizə. Ki, yəni o yəni arada belə bir söhbət var ki, yəni prinsip o çəkiliş olmasaydı, yəni bu da olmayacaqdı. Yəni biz də yəni belə başa düşürük ki, yəni bu prinsipə görədir. İndi son olaraq nə deyirlər? Deyirlər ki, bu kanal çəkilməlidir və sizin həyətiniz sökülməlidir. Bəli, yəni bu da ki, qanuni olaraq yəni sənədizadə hər bir şey var bizdədir. Yəni bu əvvəlcədən yəni belə deyim 25-30 il bundan qabaq yəni kanal olub burada. Sadəcə yəni ondan sonra da su gəlmir. Bura bağlayıblar kanalı. Yəni bu dəqiqə burada yaşayış yeri var. Yəni yaşayır, yəni evdə yaşayır, sakin yaşayır. Yəni belə. Bəs siz hüquqi hansısa bir addımlar atmısınız? Yəni tutaq ki, müraciət eləmisiniz ki, bax bizim əlimizdə bu sənədlər var. Buna əsasən sizin ixtiyarınız yoxdur buradan kanal keçməyinə və s. Bəli, bəli. Yəni bizim yəni hüquqi yəni sənədimiz var ki, yəni burada sənədləşmə, evin sənədi var, hər bir şey yəni vardı. Yəni sübutumuz var, yəni belə deyək. Sadəcə yəni bizim baş açmadıq ki, yəni bu çəkilişdən bir həftə sonra yəni bu icra nümayəndələri zadı bələdiyyədən gəldilər ki, yəni bura sökülməlidir. Yəni bu qabaqcadan niyə edilməmişdi? Bəs bu həyət bura alınmamışdan qabaq yəni bəs belə bir söhbət olmamışdı? Məsələ ilə bağlı Pirallah rayon icra hakimiyyətinə gəlmişik. Nə baş verdiyini məhz onlardan soruşacağıq. Gedək. Kimdir? Həsən müəllim. Bəli, Həsən müəllim. Qardaş, salam, əleyküm, xoş. Alo. Mikrofona vurma, belə danışın. Niyə? Nə olacaq ki, mikrofona vursun? Belə danışın da, yəni sizin üçün. Bəli, Həsən müəllim. Bəli. Salam, hər vaxt sizə. Təşəkkür edirəm. Sağ olun, yaxşı olasınız. Mən üzr istəyirəm. Gəlmişdik, gəlmişdik. Bir dənə üzr istəyirəm. Mən indi qardaş dedi prostakiya mikrofona qoyub danışmayın, yəni qromkaya da, yüksək səslə. Yəni yox, burada heç kim yoxdur cəmaət. Mən elə qardaşın yanında. Hə, yaxşı. Deməli, hə, biz keçən həftə bizim kanal çəkibdi, bəli, o həmin adam şikayət. Bəli, bəli. Sadəcə o adam yenidən şikayət verib və bildirir ki, sizin kanal çəkiliş eləyəndən sonra mənim gəlib icra nümayəndələri və bələdiyyə gəlib bizim həyətdən, belə deyək də, kanal çəkilməsi üçün həyətə xətt çəkibdi və biz hadisə o danışılan yerə, əraziyə getdik. Orada həqiqətən o xəttləri gördük. Və o adam da, vətəndaş da bizə sənədlər təqdim eləyib ki, evin kupçası var və s. və ilaxda, yəni qanuni evdir və onların mülkiyyətindədir. Şu aydın da məsələ. Hə. Üzr istəyirəm, gözünü düşürəm özüm aşağı elə. Hə, zəhmət olmasa, təşəkkür edirəm, çox sağ olun. Toral bəy, demək indi məsələ nəyə əlaqəlidir ki, bizə bir səhər qabudadılar. Siz bizdən çay üçün istəyirsiniz, 15 dəqiqə çəkər. Biz məsələ ilə bağlı kimlə görüşməliyik ümumiyyətlə? Gəlsin, canı başı qərar versin, səbəb olun, 15 dəqiqə. Aydındır. Heç nə problem yoxdur. Bunu gələn çay istəyir. Yox, yox, narahat olun. Bırak, kondisioner də olur. Yox, eybi yoxdur, kondisioner nəyə lazımdır, oturmuşuq da burada. Yox, yox, təşəkkür edirəm, var olun. Narahat olmayın. Vətəndaşın müraciəti ilə bağlı bildirmək istəyirəm ki, heç bir qərəzli mövqeyimiz yoxdur. İcra hakimiyyəti olaraq sadəcə qanunvericilik çərçivəsində vətəndaşa bildiriş verilibdir, sənədləri tələb olunubdur və sənədlər bizə təqdim olunduqdan sonra qanunvericilik çərçivəsində lazım tədbirlər görüləcəkdir. Bəs əgər vətəndaşın orada mülkiyyətidir də, o təqdim etdiyi sənədlərdə belə görünür. Mülkiyyətidirsə, əgər orada hər hansı söküntü işi olacaqsa, bununla bağlı qanun çərçivəsində hər hansı kompensasiya ödəniləcəkmi vətəndaş? Yəqin ki, hər hansı bir kompensasiyanın ödənilməsi nəzərdə tutulacaq.
Yəni bir belə deyim, vətəndaşın başqa bir iddiası da var idi ki, kanalın arxadan zaborun boş olan hissəsindən keçmə ehtimalı da var. Yəni məhz burdan keçməyə də bilər. Buna nədir münasibət? Kanalın layihələndirilməsi 2014-cü ildə həyata keçirilibdi və işin müəyyən bir hissəsi görülübdü. Yəni əsas hissəsi görülübdü. Ümumilikdə Pirallahı rayonunun ərazisindən keçən 1500 metr hissədə müəyyən qədər təmir işləri aparılıbdır, lakin vətəndaşların qanunsuz hasarlanma, belə vətəndaşlar tərəfindən qanunsuz hasarlanma işləri aparıldığına görə layihənin icrası dayandırılmışdır. Bu məqsədlə aidiyyatı qurumlar lazımi tədbirlərini görür. Lakin orada belə məişət tullantılarının və digər tullantıların gəlməyi orada ekoloji problemi yaradır. Vətəndaşlar haqlı olaraq şikayət edirlər. Və bununla əlaqədar aidiyyatı qurumlara da müraciət olunubdur. Onlar texnikalar cəlb ediblər və hal-hazırda da təmizlik işləri həyata keçirilir. Lakin vətəndaşın müraciəti ilə bağlı məsələyə qayıtdıqda isə qanunvericilik çərçivəsində məsələ öz həllini tapacaq. İcra hakimiyyətinin nümayəndəsi qanunsuz hasarlamalardan söz açsa da, şikayət edən vətəndaşın həm evinin, həm də torpaq sahəsinin sənədləri olduğuna görə onun bu ərazini hasarlaması tam qanunidir. Məsələnin hüquqi tərəfini isə vəkildən soruşduq. İcra hakimiyyətinin vətəndaşın xüsusi mülkiyyətində olan əmlaka dair bu formada qanunsuz təsir göstərməsi və ya hədə qorxu və ya təzyiq göstərməsi qanunsuzdur. Çünki Azərbaycan Respublikasının konstitusiyasına əsasən mülkiyyət toxunulmazdır və yalnız və yalnız dövlət ehtiyacları və digər ictimai ehtiyaclar üçün mülkiyyətin bu şəkildə alınması qanunvericilikdə müəyyən edilmişdir. Belə olan halda icra hakimiyyəti hər hansı bir torpaq və ya xüsusi mülkiyyətdə olan əmlakın dövlət ehtiyacları üçün alınması halını özü müəyyənləşdirə bilməz. Bununla bağlı qanunvericinin tələbləri baxımından mütləq qaydın Nazirlər Kabinetinin qərarı mütləqdir və qərarda həmin əmlakın dövlət ehtiyacları üçün alınması halı əsaslandırılmalıdır və bundan sonra Bakı Şəhər İcra Hakimiyyəti orqanı tərəfindən həmin əraziyə dair kompensasiyanın ayrılması halları müəyyən edilməlidir. Yalnız və yalnız əmlakın dəyəri öyrənildikdən sonra əmlakın bu şəkildə alınması mümkündür.